Üst dəstə xətti ilə seçilən ədiblərimizdən biri də Ələviyyə xanım Babayevadır. Ələviyyə xanım Babayeva 1921-ci ildə Bakı şəhərində anadan olmuşdur. O, orta təhsilini bitirdikdən sonra tibb universitetinə daxil olmuşdur. Lakin tibb universitetinin 3-cü kursunda oxuyarkən, o qəlbində həkimliyə yox, ədəbiyyata, şeirə daha çox maraq olduğunu hiss edir və Azərbaycan Dövlət Universitetinin filologiya fakültəsinə daxil olur. Burada təhsilini başa vurduqdan sonra 1936-cı ildə Ədəbiyyat qəzetində işləməyə başlayır və burada işləyərkən onun iki həyat